Əsasən dağ yamaclarında yetişən sumağı turş dadına görə sirkə ağacı da adlandırırlar. Gördüyünüz bu kollarda yetişən qırmızı gilə meyvələr xalqın sevimlisi sumaqdır. Sumaq həm mətbəximizin, həm də təbiətimizin ayrılmaz bir hissəsidir. Onun turşməzə dadı yeməklərə xüsusi ləzzət qatmaqla yanaşı, həm də sağlamlığa bir çox faydası var. Təbiətin qoynunda bitən bu bitki həm gözəlliyi, həm də dəyəri ilə seçilir. Ordubadda apardığımız çəkilişlər zamanı sakinlər bildirdilər ki, əsasən rayonumuzun bir neçə kəndində olur. Həmin kəndlərdən biri də Nüsnüs kəndidir ki, bunu nə əkmək lazımdır, nə də heç bir şey. Bu elə özü artır, çoxalır və məhsuldar olur. Yəni sumaq elə bir bitkidir ki, həm hər il onun məhsulunu toplamaq olur. Yəni bu nə soyuqdan, nə istidən heç bir şey buna təsir göstərmir. Uzun illərdir kənd sakini kimi deyə bilərəm ki, sumaq bitkisi olan yamaçlarda elə necədir, hələ də hər il məhsuldarlığı ilə seçilir. Bu faydalı bitki istifadə edilməmişdən öncə müəyyən mərhələlərdən keçirilir. Bu bitkinin toplanması avqust, sentyabr aylarında olsa da onun qurudulması yaşlı nəsildən eşitdiyimizə görə və mən öz təcrübəmdən deyə bilərəm ki, həmin bitki toplanır, günəş altında yayılaraq qurudulur, sonradan həmin bitki ya ət maşını deyilən maşını ilə, ya da ki, dübək deyilən köhnə üsul ilə döyülüb hazırlanır. Və həmin hazırlanmış məhsul paketlərə yığılıb rayonda və ya da ki, Azərbaycan paytaxtı Bakı şəhərinə göndərilir və bundan geniş istifadə olunur. Adətən milli yeməklərin hazırlanmasında istifadə edilən sumağın insan sağlamlığına da faydası çoxdur. Sumağın tərkibi sağlam yağlarla, liflərlə və vitaminlərlə zəngindir. Sumaq antioksidant, antibakterial, antiinframural tərkibə malikdir. Təzyiq xəstələrində də çox istifadə olunur. Çünki təzyiq xəstələrində xolesterini və trigliseridlərin miqdarını azaltdığına görə təzyiq xəstələrinə yaxşı təsir göstərir. Həzm funksiyasını yaxşılaşdırdığına görə bundan həmçinin arıqlama məqsədi ilə də istifadə edirlər. Onu həm toz şəklində yeməklərə salıb içirsən, həm də onu dəmləyib də içmək olar. Dəmləyib içməsi əsasən həm boğaz ağrılarında, məsəl üçün diş əti ağrılarında, yaraların sağalmasında qarqara şəklində də istifadə etmək olur. Sumağı çox həddindən artıq miqdarda da istifadə etmək olmaz, çünki bu qəbizliyə səbəb olur. Yeməklərimizə xüsusi ləzzət qatan sumaq məhz Naxçıvanda yetişir, müxtəlif qaydalarla yığılır və alıcılara təklif olunur. İndi isə Naxçıvan bazarında sumağın qiymətini və sumağın təbii olub-olmamağını necə seçməli suallarını satıcımızdan öyrənək. Salam, sabahınız xeyir, bazar olsun. Hər vaxtınız xeyir, xoş gəlmisiniz. Sumağın qiyməti neçədir? Sumağın belə stəkan 1 manata satırıq, bir də kilo olaraq 13 manat, 15 manat arası dəyişir də, qiymət dəyişir. Bəs sumağın təbii olub-olmamağını hardan bilməliyik biz? Təbii bilmək üçün təbii budur. Bu Ordubadda olur, bu biraz salxım fason olur. Bu yığılır, çöpləri təmizlənir, biraz göy olur. Bunun sərir günün qabağına bu quru qızarır, sonra çəkirik, çəkilmiş bu qaydadadır, bu orijinalı budur. Və İrandan, Türkiyədən gəlir, onlar belə qırmızıya çalır. Pul bibardır, amma pul bibara oxşur. Bu pomidor qabığı zadı vururlar. Bunda yəni istifadə eləyən bilir də, bu keyfiyyətini bilir. Deyək ki, məsələn, bu təzyiqə, ürəyə çox xeyirdir. Təzyiq dərmanı atan adama məsləhət görürəm, təzyiq dərmanı atmasın. Bundan məsələn, bir qaşıq stəkana ata bilər, dəmləyib bir stəkan gündə içsə kifayət eləyər. Bu qulaqda zadda qıcıltı zadı olur, məsələn, bu o dəqiqə aradan götürür. Bəs necə sumağa tələbat nə qədərdir? Tələbat çoxdur. Bugünkü gündə məsələn buna tələbat çoxdur. Bilən adam bilir ki, məsələn bu orijinaldır. Yəni onun dadından da hiss olunur, yoxsa rənginə görə? Dadından bilinir. O turşluğundan çox turşdur, sərt turşdur bu. Qədimdən süfrələrimizin ayrılmaz dadı olan sumaq bu gün də həm dadına, həm də faydasına görə dəyərini qoruyur. Dağ yamaçlarından toplanıb süfrələrimizə gələn bu ədviyyat sadəcə bir bitki deyil, xalqın təbiətlə bağlılığının, ənənələrinin və zəhmətinin simvoludur. Pərvin Səfərzadə, Emin Novruzov, Nifti İbrahimov, NTV Xəbər.